Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Vatikanda tarixi əhəmiyyət daşıyan dini abidələrin bərpası istiqamətində əməkdaşlığın növbəti mərhələsinin icrasına başlanılıb. Bununla əlaqədar Heydər Əliyev Fondunun və Azərbaycandakı dini icmaların təmsilçilərinin daxil olduğu nümayəndə heyəti Vatikanda səfərdə olub. Səfər zamanı Heydər Əliyev Fondu və Müqəddəs Taxtacın Müqəddəs Arxeologiya Şurası arasında Müqəddəs Commodilla Katoqommalarının bərpasına dair yeni əməkdaşlıq müqaviləsi imzalanıb. Müqəddəs Taxtacın Mədəniyyət üzrə Pontifik Şurasının və Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyasının sədri Kardinal Janfranko Ravazi imzalama mərasiminin Vatikanla Azərbaycan arasında münasibətlərdə əlamətlər hadisə kimi təcəlləndirib. Qeyd edilib ki, Heydər Əliyev Fondu və Vatikan arasında mövcud əməkdaşlıq artıq növbəti mərhələyə gedən qoyur. Əməkdaşlıq çərçivəsində həyata keçirilən layihə lərə nəzər salan Kardinal 3 mühüm mərhələ barədə məlumat verib və diqqətə çatdırıb ki, ilk mərhələdə Müqəddəs Marcellino və Pietro katakombalarının bərpası həyata keçirilib və bərpadan sonra Azərbaycanın birinci vitre prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın iştiraki ilə ictimaiyyət üçün açılış mərasimi olub. İndi artıq ictimaiyyət möhtəşəm freskaları restorasiya olunmuş həmin kataqombaları ziyarət edə bilərlər. İkinci mərhələ Müqəddəs Sebastian Bazilikasında yaradılmış muzey olub və sarkofoqların restorasiya edilərək qorunan muzeyin təşkilində fondun prezidenti Mehriban Əliyeva yaxından dəstək göstərib. Hazırki 3-cü mərhələdə isə məqsəd indiyədək ictimaiyyət üçün qapalı olan Qəmodilə qataqombalarını bərpa edərək ziyarətçilərin istifadəsinə verməkdir. Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və 1-ci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın salamlarına tədbir iştirakçılarına çatdırıb. O, təxminən 1 il bundan əvvəl Azərbaycan prezidenti İlham Əliyevin Vatikanı səfər etdiyini, burada görüşlərin keçirildiyini qeyd edib. Bildirilib ki, Heydər Əliyev Fondunun müqəddəs taxt tacı ilə əməkdaşlığı sayəsində Dünya mədəni irsinin qorunması üzrə layihələrin həyata keçirilməsinə nail olunub. Azərbaycanın birinci vitse prezidenti, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın bu uğurlu münasibətləri daimi diqqətə saxladığı qeyd edilib. Görüş zamanı birinci vitse prezident Mehriban Əliyevanın məçtubu Kardinal Camfranko Ravaziər təqdim edilib. Məçtubda bildirilir ki, birgə səylərimiz Azərbaycan Respublikası ilə müqəddəs Taxta arasında iki tərəfli münasibətləri daha da möhkəmləndirir. Bu səylər qlobal səviyyədə daha çox ehtiyac duyulan mədəniyyətlər arası və dinlər arası dialoqa konkret və praktik töhfəmiz əks ettirir. Sonra nümayəndə heyəti 4-cü əsrdə katakommanın üzərində inşa edilmiş müqəddəs Sebastiyan bazilikası ilə də tanış olub. Həmçinin restorasiya işləri 2020-ci ildə başa çatan müqəddəs Pyotr kilisasının bazilikası asındakı Roma papası 1-ci Leon və Hun imperatoru Atillanın görüşü bar reliefsinə baxış olub.